müasir türk mədəni irsini Azərbaycanda tanıtmaq məqsədilə keçirilən bu sərgidə yaradıcı şəxslərin fərdi duyumu, həyata baxışları, tablolarda canlandırdıqları əsərlərdən öz əksini tapır. Sərgidə Azərbaycanın Mədəniyyət Naziri Əbülfəz Qarayev, Türkiyənin ölkəmizdəki səfiri Erkan Özaral, sərginin təşkilatçısı Yunus Emre İnstitutunun direktoru Cihan Özdemir də iştirak edirdi. Bugün Türkiyənin Yunus Emre İnstitutunun girişimi ilə Türkiyə və Azərbaycan arasında yeni bir mədəniyyət köprüsü daha kuruyoruz. Türkiyədən 3 rəssamımızın katıldığı, əsərlərinin sərgiləndiyi bir resim sərgisini bugün İncə Sənət Müzesində hep birlikdə açılışını yapacağız. Sərgilənən əsərlər Türkiyənin Bursa, Konya və İstanbul kimi qədim mədəniyyət və sənət ocaqlarında peşəkar rəssam kimi formalaşan Rauf Tuncer, Hüseyin Elmas və Erkin Keskinə məxsusdur. Əl işləri müəlliflərin fəlsəfi duyğularını özündə əks etdirir. Burada benim 15 əsərim var. 3 arkadaşımızla beraber Rauf Tuncer, Erkin Keskin və benim toplam 45 adet tuval üzerine yapılmış yağlı boya eserlerimiz mevcut. İleriki aşamada Türkiye'den ben daha farklı sergilere yol açacağını düşünüyorum. Azerbaycan'a ilk defa sergi açıyorum. Mutlaka bu bir kaynaşma olacaktır. Benim de zannediyorum 22 tane eserim bulunuyor. Türkiye'den Esen Meh sergisinde Türk ressamlarının muhtelif teknika ve janrlarda işlenmiş 50'den artık resm eseri takdim edildi. Resimlerimizde Anadolu'dan, Bakü'den, Azerbaycan'dan kimi motifleri bulabilirsiniz. İşte Rauf Hocam'ın resimlerinde Gobustan kayalıklarından alınmış kimi motifler. Benim resimlerimde Göbeklitepe'den, Ahlat'tan, Konya'dan alınmış kimi motifleri, Erkin Hocam'ın resimlerinde ise müzisyenleri izleyebilirsiniz. Qeyd edək ki, bu sərgi sözü gedən rəssamların Türkiyə hüdudlarından kənarda ilk sərgisi deyil. Onlar çoxsaylı sərgilərdə iştirak ediblər. Aynur Əbilova, Cavidan İlhamoğlu, Lider TV.